Vaxtınız xeyir, aktiv sosial şəbəkə və ARB Ulduz izləyiciləri. Bu dəfə də tanınmış simaların təqdim etdiyi görüntülər həmişəki kimi təəccübünüzə səbəb olacaq. Biz də həmin foto və videoların altından girib üstündən çıxacaq ki, daha da maraqlı alınsın. Elə isə nəyi gözləyirik? Başlayaq. Rusiyalı aktrisa və müğənni Anastasiya Zadorojnaya deyəsən yeni mahnılar üzərində işləyir. Amma səs yazma studiyasında çıxardığı qeyri-adi səslərə nə biz, nə də heyrət içərisində müğənnini dinləməyə gələn sevimli it bir məna qazandıra bilmədik. Anastasiya onu dinləyənlərin qulaq zövqünü körlüyübsa, Kanadalı aktrisa və model Shay Mitchell qarşısındakı qıyıq göz oğlana bir meydan oxuyub ki, gəl görəsən. Belə bir incə xanımın çoxlarının qarın ağrısına salacaq hərəkətləri baxanların gözündə qorxu hissi yarada bilib. Cooking up dope in the crock pot pot. We came from nothing to something, nigga. Hey. I don't trust nobody, grip the trigger. Nobody call up the gang and they come and get gang. Cry me a river, give you a tissue. It's bad and bullshit. Fotogaleriyamızda yer alan şəkillərin intizarında olanlar, diqqətiniz bizdə olsun. Çünki ulduzların ən çox səs gətirən fotolarını sizin üçün toplamışıq. Amerikalı top model Taylor Hill, Portugaliyalı top model Romy Strait, Azərbaycanlı model Tamila Hamidova, Amerikalı model Hillary Roda, Azərbaycanlı model Ulya Kalimbekova, Amerikalı müğənni Beyoncé, Rusiyalı top model Vita Sidorkina, Azərbaycanlı model Arzu Məlikzadə və Amerikalı supermodel Alexis Ren foto sərgimizdə öz layiqli yerlərini alıblar. Gözəl bədən quruluşuna sahib olmağın daha bir faydalı yolu rəqs etmək bacarığının olmasından keçir. Argentinalı model və aktrisa Ariana Sabatini bu bacarığı ilə həm formasını qoruyur, həm də oynamağı bacarmayanlara acıq verir. Si te pido un beso, ven dámelo. Yo sé que estás pensándolo. Llevo tiempo intentándolo. Mami, esto está mirándolo. Sabes que tu corazón conmigo te hace bam bam. Sabes que esa beba está buscando de mi bam bam. Me pruebas de mi boca para ver cómo te sabe. Quiero ver cuánto amor a ti te cabe. Yo no tengo prisa, yo me quiero dar el viaje. Empezamos lento, después Sıradakı görüntümüzün qəhrəmanı kimi bilmədik Eltonu təqdim eləyək, yoxsa onun bir-birindən şirin balaca itlərini. Açığı bir qədər tərəddüd etdik. Çünki əksər rəylər Elton üçün yox, onun sevimli itləri üçün gəlib. Bu balacalara baxın, bu şirinlərə baxın. Mış, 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 mış. Ən qəşəyi mənim üçün bu Tomikdir. Tomik, Tomik, Tomikdir. Ən qəşəyi Tomikdir. Bu isə Vikidir. Vikili, Vikili, Vikilidir. Beşə etdilər, sən hara getmişsən? Şəlinə bax, şəlinə bax sən, şəlinə bax sən. Bunun telinə bax sən. Həmkarım xəyalə intiqam da heyvan eşqi ilə alışıb yanan simalardandır. Başının bəlası olan pişiyi Messi adına yaraşan hərəkət edərək, məşhur futbolçu Messi kimi bir yerdə dayanmır. Arxada qalan namərdi deyib, elə hey qaçır. Gəl, bura. Gəl, gəl. Ay! Çox hayasız qızsın. Ay! Oy! Sən mənim neymişsən? Vurursan mənim. Sıradakı görüntümüzün qəhrəmanı yerli model Razi Əliyevadır. Gözəl bədən quruluşu və verdiyi pozlarla görünür model hələ çox müzakirələrə səbəb olacaq. Hold me hard, I'm hello. I'm seeing the pain, seeing the pleasure. Nobody but you, body but me, body but us, bodies together. I love to hold you close, tonight and always. I love to wake up next to you. So we'll piss off the neighbor. Sonuncu görüntümüzün qəhrəmanı Rusiyalı müğənni Elvira isə çox əyləncəli bir video paylaşıb. Dostu ilə birlikdə Alla Pugaçova və Filip Kirkorovu yamsılayan ifaçı ortaya bax bu cür gülməli kadrlar çıxarıb. Я ночами плохо сплю, потому что я в рублях храню, потому что я свое бабло в рублях храню. Я ночами плохо сплю, потому что я в рублях храню,
Потому что я свое бабло в рублях храню. Virtual həyat ən maraqlı, ən təəccüblü və gülüş doğuracaq görüntüləri təqdim etdi. Tanınmış simaların bilmədiyiniz yönlərini biz sizə göstərəcəyik. Sonda isə geyimimə görə Gəncə şəhər Nizami Gəncəvi prospekti və Cavadxan küçəsində yerləşən Aksana qadın geyimləri mağazasına təşəkkürümü bildirirəm. Görüşmək ümidi ilə hələlik.